Dünən Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Ani Badalyan açıqlamasında bəyan edib ki, Ermənistan Azərbaycanın sülh müqaviləsi layihəsi ilə bağlı son təkliflərinə cavab verib. Bugün isə rəsmi Bakı tərəfindən təsdiqlənən məlumata görə, son təkliflər paketində yer alan müddəalardan aydın olur ki, tərəflər arasında qaranlıq qalan bəzi məsələlər artıq öz həllini tapmağa doğru irəliləyir. Hətta Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov bugün Macaristanlı həmkarı Peter Siarte ilə birlikdə keçirdiyi mətbuat konfransında söyləyib ki, bir sıra maddələr üzrə pozitiv inkişaf da müşahidə edilməkdədir. Xatırladaq ki, bundan əvvəl aprelin 8-də İrəvan Bakının saziş layihəsi ilə bağlı 8-ci təkliflər paketini də cavablamışdı. Yeni Çağızla söhbətində Azərbaycanın sabiq Xarici İşlər Naziri Elmar Məmmədyarov deyib ki, burada əsas məsələ yekun sənədin hazır olmasıdır. Əgər sənəd doğrudan da hazırdırsa, Azərbaycan birlik maraqlarına uyğundursa, onda var, üstü-üstüz ondan əvvəl də imzalamaq da olur. Sabah imzalamaq da olur. Söhbət gedir əsas ki, bütün məqamları qeyd olamalıdır. Orada problemlər ondan ibarətdir ki, Ermənistan konstitusiyasında və qanunvericiliyində arazi iddialar var Azərbaycanda. Ona görə də söhbət gedir həm Ermənistanda, həm Azərbaycanda, həm cənab prezident onu səsləndirib ki, Ermənistan hökuməti gərək qanunvericiliyi təmizləsin. Yəni ki, o maddələri çıxarsın oradan. Çünki iddialar olmamalı. Gecəliyicilər indi Ermənistan, o da Ermənistan daxili işidir. Amma ümumiyyətlə, çünki məntiq üçün hasandır. Hə, sülh sazişi imzaladı. Sabah müxalifət, Ermənistanda müxalifət Konstitusiya Məhkəməsində verəcək və deyəcək ki, bəs bu sülh sazişi, bu saziş ümumiyyətlə Ermənistan Konstitusiyasına ziddir. Və onu ləğv olunmalıdır. Avropa Parlamentində hansı qanun təsdiqləyəndə orada yazılıb milli qanunvericiliyindən üstündür. Yəni ki, ondan üstündür. Bilmirəm, sülh sazişinə əgər bənd olsa ki, bu sülh saziş Ermənistan-Azərbaycan arasında milli maraqlarına, milli qanunlarına üstündür. Belə bir bənd salmaq olar, salınır. Amma məncə ən yaxşısı yox, daxili qanunvericiliyi təmizləməkdir.